Bakıda tikintisi başa çatdırılan 8 noyabr stansiyası istismara hazırlanır. Bu barədə Treyndə Bakı Metropoliteni GSC-nin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. O bildirib ki, istismara hazırlanan 8 noyabr stansiyasında 17 eskalator və 3 lift quraşdırılıb. Həmçinin digər eskalatorlu stansiyalarda bir sıra işlər görülüb, texniki normativlərə uyğun baxış və yoxlama tədbirlərinin gücləndirilməsi ilə yanaşı təmirsazlama işləri aparılıb. Bu əsasda istehsalçı ThyssenKrupp şirkətinin verdiyi zəmanət müddəti çərçivəsində 18 eskalatorda mühərrik reduktor yenilənib. Bir sıra eskalatorlarda isə təkmilləşdirmə təhlükəsizliyin gücləndirilməsi üçün texniki tədbirlər uğurla başa çatdırılıb. Həm 10 noyabr bəyanatı və həm də dünən Moskvada baş tutan görüşdə imzalanan bəyanat bölgədə kommunikasiya baxımından yeni reallıqlar yaradı. Bu barədə Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz Facebook səhifəsində yazıb. Onun sözlərinə görə indiyədək Azərbaycanı qlobal dünya ilə bağlayan kommunikasiyalar əsasən Gürcüstan üzərindən idi. Kifayət qədər də çətinliklərlə başa gəlirdi. Son anlaşmalara görə artıq Azərbaycan Ermənistan ərazisindən Mehri rayonundan istifadə etməklə Naxçıvana dəhliz əldə edir. Naxçıvandan isə Türkiyəyə və bütün dünyaya yollar açıqdır. Belə olan halda maraqlı sual ortaya çıxır. Bundan sonra Azərbaycanın qlobal marşrutlarının kommunikasiya və nəqliyyat xətlərinin Gürcüstan üzərindən yoxsa Ermənistan üzərindən məlum koridorla Türkiyəyə istiqamətlənməsi sərfəli olar. Əlbəttə, xərclər baxımından ikinci variant daha məqbuldur. Bildirim ki, son zamanlar Gürcüstan hökuməti Azərbaycanın qlobal layihələrinə qarşı ciddi maneələr yaradı. Məlumdur ki, Azertelekom şirkəti rəqəmsal İpək yolu və onun bir hissəsi olan Azərbaycan Digital Hub proqramı çərçivəsində Avropa, Qafqaz, Mərkəzi Asiya və Çini vahid optik lifli magistralla birləşdirməyi nəzərdə tutan qlobal layihə icra edib. Bu məqsədlə artıq Xəzərin dibi ilə fiber optik xətt çəkilməsini nəzərdə tutan Transxəzər layihəsi üzrə Qazaxıstan və Türkmənistan hökumətləri arası müqavilələr bağlanıb. Azertelekom 2019-cu ildə bu layihənin icrası məqsədi ilə Qara Dənizin dibi ilə optik xəttə sahib olan Gürcüstanın Cavcasus Omnini telekommunikasiya şirkətinin səhmlərini bütün mövcud prosedurlara əməl etməklə alır. Lakin Gürcüstan hökuməti sonradan qanunvericiliyə dərhal dəyişiklik edərək bu müqaviləni şübhə altına alır, Azərbaycana məxsus olan şirkəti qanunsuz yolla ələ keçirir və indiyədək də Azərbaycan və bütün region üçün əhəmiyyətli olan bu qlobal layihənin reallaşmasına imkan vermir. Xatırlayıram ki, Gürcüstan tərəf öz maraqları üçün Bakı-Tbilisi-Ceyhan və digər kommunikasiyalarda da bizə xeyli maneçiliklər ediblər. Düşünürəm ki, Ermənistan koridoru Azərbaycan üçün elə Türkiyə üçün də yeni kommunikasiyalar baxımından daha üstün və daha əlverişli şərait yarada bilər. Fikrimcə, Gürcüstan tərəf üç dövlət arasında dünən baş tutan razılaşmadan sonra itirəcəklərini anlayaraq Azərbaycana qarşı olan mövqeyində xeyli düzəlişlər edəcək. İstənilən halda düşünürəm ki, Azertelekom şirkətinin adı çəkilən qlobal layihənin Transxəzər hissəsinin davamını Gürcüstan vasitəsilə Qara Dənizin dibi ilə deyil, elə yeni yaranan Ermənistan koridoru boyunca da davam etdirilməsi məsələsini nəzərdən keçirməsi indiki anda doğru olardı. Nikol Paşinyan Ermənistan Respublikası və erməni xalqına ən azı 38,4 milyard dollar ziyan vurub. Buna Ermənistanda fəaliyyət göstərən Hərbi Sığorta Fondunun Qəyyumlar Şurasının üzvü Mesurov Manukyan açıqlayıb. Mesurov Manukyan 44 günlük müharibənin Ermənistana vurduğu ziyanla bağlı rəqəmlər açıqlayıb. Rəqəmlərdə göstərilir ki, insan itkiləri təxminən 7 milyard dollar təşkil edir. Rusiya sülh məramları Dağlıq Qarabağdakı vəziyyətin bütün sutka ərzində monitoringini davam etdirir, ateşkəs rejimi bütün təmas xəttində gözlənilir. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Müşahidə məntəqələrində Rusiya sülh məramları bütün sutka ərzində vəziyyətin monitoringini və ateşkəsə riayət olunmasına nəzarət həyata keçirir. Bütün təmas xətti boyunca ateşkəs rejiminə riayət olunur deyə Rusiya Müdafiə Nazirliyindən bildirilib. Samuqda karantin rejimini pozan çayxana aşkarlanıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupundan verilən məlumata görə Samuq rayon polis şöbəsinin əməkdaşları inzibati ərazilərində xidmət aparan zaman rayonun Qarayeri qəsəbəsində gizli şəkildə fəaliyyət göstərən çayxana aşkarlayıb. Obyekt sahibi Bəhruz Həsənov və müştərilər Səbuy Musayev, Orxan Quliyev və Orxan Rızayev saxlanılaraq rayon polis şöbəsiyə gətirilib və barələrində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə 200 manat məbləğində cərimə edilib. Dağlıq Qarabağda 30 illik gecikmə ilə də olsa ədalətin təcəlli etməsini bölgənin həsrət çəkdiyi sabitliyə qovuşmasını təmin etdi. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Avropa İttifaqı ölkələrinin Ankara'dakı səfirləri ilə görüşdə deyib. 30 ildir Minsk qrupunun həll edə bilmədiyi və oradakı azərbaycanlı soydaşlarımızın öz ərazilərindən qovulduğu, oradan sürgünə göndərildiyi bu insanların torpaqlarını yenidən qazanmasına yardımcı oldu. Minsk qrupunun 30 ildə edə bilmədiyini verdiyimiz dəstəklə Türkiyə 44 gündə gerçəkləşdirib dövlət başçısı qeyd edib.
Bugün 12 yanvar tarixində Mərkəzi Bankda Dövlət Neft Fondunun iştirakı ilə növbəti valyuta hərcı keçirilib. Hərcda valyutaya tələb 142,2 milyon dollar təşkil edib. Ötən ilin mart ayının 19-undan sonra Azərbaycanda gündəlik valyuta hərcında bu həcmdə valyuta satılmayıb. Ötən ilin mart ayının 19-unda keçirilən hərcda 240,7 milyon dollar satılıb, mart ayının 29-unda keçirilən növbəti hərcda isə 106,5 milyon dollar valyuta satılıb. Bugün hərcda satılan valyuta əvvəlki 7 yanvar 2020-ci il tarixində keçirilən hərcda satılan valyutadan 71,6 milyon dollar və 2 dəfə çox olub. Hərcda manatın orta çəkili məzənnəsi 1,7000 səviyyəsində formalaşıb. Onu da bildirək ki, mart ayının 10-unda valyuta satışı bu il ərzində ən yüksək səviyyəyə çatıb 323,2 milyon dollar. Dekabr-yanvar ayında keçirilən valyuta hərcılarında valyuta satışı aşağıdakı kimi olub. 1 dekabr 63,8 milyon dollar, 3 dekabr 63,1 milyon dollar, 8 dekabr 66 milyon dollar, 10 dekabr 67 milyon dollar, 15 dekabr 70 milyon dollar, 17 dekabr 70,8 milyon dollar, 22 dekabr 74,3 milyon dollar, 24 dekabr 79,8 milyon dollar, 29 dekabr 83 milyon dollar, 05 yanvar 60,6 milyon dollar, 07 yanvar 70,6 milyon dollar, 12 yanvar 142,2 milyon dollar. Bakıda itkin düşen 15 yaşlı Elvin Məmmədov tapılıb. Bu barədə Oxaza onun atası Elçin Məmmədov məlumat verib. O bildirib ki, oğlu paytaxtın Sabunçu rayonu ərazisində tapılıb. Elvini Sabunçuda vətəndaşlardan biri tapıb. Bilmirəm kim tapıb, amma Allah ondan razı olsun. Uşağı Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsinə təhvil verib. Bizə bölmədən zəng etdilər, getdiyi Elvini götürdük. Hazırda Elvin evdədir, heç bir narahatlığı yoxdur. Məsələyə diqqət göstərən hər kəsə təşəkkür edirik. WhatsApp bundan əvvəl də Facebook və Instagramda səmərəli reklam kampaniyaları üçün istifadəçilərinin şəxsi məlumatlarından istifadə edib, eləcə də bunun əsasında öz məhsullarını yeniləyib. Bunu Trendi Texnologiya blogeri Tariel Ağazadə deyib. O bildirib ki, WhatsApp-ın istifadəçi siyasətini dəyişməsi iqtisadi baxımdan normaldır. WhatsApp messengerinin sahibi olan Facebook onun serverlərini və digər texniki xidmətləri təmin edir. Bu siyasətin alternativi illik abunə haqqı olardı ki, bu da istifadəçilərin narazılığına səbəb olacaqdır. Onun sözlərinə görə WhatsApp-ın yeni siyasəti Azərbaycan istifadəçilərinə heç bir təsir göstərməyəcək. Konfidensiallıq məsələsi Azərbaycanda hazırda aktual deyil. Azərbaycan cəmiyyətində bu messengerdən həm şəhər əhalisi, həm də ucqar kəndlərdə yaşayanlar istifadə edir. Hesab edirəm ki, indi WhatsApp-dan imtina edən və alternativ messengerlərə yönələn istifadəçilər yenidən WhatsApp-a qayıtmalı olacaqlar. Çünki bu messenger Azərbaycan bazarında liderdir. Fevralın 1-dən tələbələrin köçürülməsi prosesi başlanılır. Elektron sənəd qəbulu fevralın 7-sinə dək davam edəcək. Təhsil Nazirliyindən verilən məlumata görə tələbələrin ölkə daxilində və xaricdə yerləşən ali təhsil müəssisələrindən köçürülməsi yaxud bir ixtisasdan digərinə dəyişdirilməsi. Eləcə də ölkəmizdə yerləşən orta ixtisas təhsili müəssisələri tələbələrinin magistratura səviyyəsində təhsil alanların köçürülməsi Transfer Edu AZ portalı vasitəsilə həyata keçirilir. Portala müraciət edən şəxslər köçürülmək istədiyi təhsil müəssisəsini seçmə imkanına malikdir. Bunun üçün təhsil alanlar tələb olunan məlumatları daxil etməklə köçürülmə meyarlarına uyğun gəlib-gəlmədiyini müəyyən edə bilərlər. Qeyd edək ki, Təhsil Nazirliyi tərəfindən yaradılan Transfer Edu AZ portalı tələbələrin köçürülməsi prosesinin sadələşdirilməsinə və şəffaflığın təmin olunması məqsədinə xidmət edir. Portal fəaliyyətə başladığı gündən bugünədək 9000-dən çox tələbənin köçürülməsi həyata keçirilib.